Hacıqabul rayonu ərazisində dəhşətli yol nəqliyyat hadisəsi baş verib. Qəzada biri körpə olmaqla 3 nəfər ölüb. Hadisə Bakı-Qazax yolunun 145-ci kilometrliyində Hacıqabul rayonunun Qarasu kəndi ərazisində baş verib. Sabirabad rayonu Qəzli kənd sakini 1955-ci il təvəllüdlü Mustafayev Rafiq Nəcməddin oğlunun idarə etdiyi 90BH740 dövlət nömrə nişanlı VAZ-2107 markalı avtomobillə Yevlax rayon sakini 1977-ci il təvəllüdlü Sarıyev Natiq Valixoğlunun idarə etdiyi 66AC512 dövlət nömrə nişanlı KAMAZ markalı avtomobil toqquşub. Nəticədə VAZ-2107-nin sürücüsü və avtomobildə olan 2015-ci il təvəllüdlü Əliyev Nurit Mənsuroğlu və 67-ci il təvəllüdlü Əliyev Mehralı Əzizağoğlu ölüblər. 1975-ci il təvəllüdlü Əliyeva Dilara Əhməd qızı isə ağır vəziyyətdə xəstəxanaya yerləşdirilib. İlkin ehtimala görə qəzaya dumanlı hava şəraiti səbəb olub. Faktla bağlı araşdırma aparılır.